bağışlayan və mehriban Allahın adı ilə. Dəyərli izləyicilərimiz, Əhl-i Beyt nuru ilə verilişimizin növbəti buraxılışında hər birinizi xoş gördük. Mübarək Şaban ayındayıq. Bu ayda mənəviyyatımızın kamilləşməsi və nuraniyyətimizin artması üçün çox gözəl fürsətdir. Bu ayın mübarək günləri də bizim həyatımıza fəzilət və bərəkət qatır. Bildiyimiz kimi, Şaban ayında 3 gün ardıcıl olaraq İmam Hüseynin, Həzrət Əbəlfəzl Abbasın və İmam Zeynal Abidinin mövlud günlərini qeyd edirik. Başda zəmanəmizin imamı olmaqla bütün Əhl-i Beyt sevərləri bu günlər münasibəti ilə təbrik edirik. Verilişimizin mövzusu bu mübarək şəxslər barəsində olacaq və verilişimizin qonağı isə dəyərli ruhanimiz Hacı Sahib Məmmədovdur. Salamlayıram sizi, Hacı, xoş gördük sizi. Mən də sizi və sizin kollektivi salamlayıram, bizi izləyən hər kəsi salamlayıram. Çox sağ olun, Allah razı olsun. Çox sağ olun, Hacı. Sizi də bugün münasibətilə, bu günlər münasibətilə təbrik edirik. Çox sağ olun, biz də təbrik edirik sizi və bizi izləyən hər kəsi. Allah bu günləri hamıya mübarək eləsin. Bu üç ilahi şəxsiyyətin həm bu dünyada ziyarətin, həm də axirətdə şəfaətin hamıya nəsib eləsin inşallah. Hacı. Hazır ilkin olaraq İmam Hüseynin fəzilətləri barəsində soruşmaq istərdim. Çünki biz İmam Hüseynin fəzilətlərinə nəzər yetirsək, onun necə əzəmətli bir şəxs olduğunu anlaya bilərik. Və bizə məlumdur ki, o Peyğəmbərin sevimli nəvəsidir və Həzrət Əli ilə xanım Zəhranın övladıdır. Onun fəzilətləri bu şəxslərin himayəsində olduğu üçünmü? Yəni belədir və yaxud da bu ilahi şəxsiyyətlərlə qohumluq əlaqələri var deyəmi ya belədir, yoxsa İmam Hüseynin öz kimliyindən irəli gələri, öz kimliyindən qaynaqlanan fəzilətlərdir bunlar. Yəni qısaca desək, İmam Hüseynin fəzilətləri barədə nə demək olar və bu fəzilətlər nədən qaynaqlanır? Bəli, İmam Hüseyn əleyhissalamın fəzilətləri daha çoxdur. İmam Hüseyn əleyhissalamın fəzilətlərindən danışmaq, onlardan söhbət açmaq bir cəhətdən asandır, bir cəhətdən çətin. Asandır ona görə ki, maşallah, nə qədər fəzilətləri var. Yəni, ən azından danışmaq istəyən adam bir neçə dənə fəzilətini tapıb deyə bilər. Amma çətindir buna görə ki, o fəzilətlər o qədər böyükdür, o qədər dərindir ki, onların mənasını olduğu kimi anlamaq biraz insanda daha geniş, böyük ruh istəyir və mənəvi saflıq istəyir. Hər halda İmam Hüseyn əleyhissalamın fəzilətləri istər uşaqlıq dövründə, istər dünyaya gələndə, istər sonrakı mərhələlərdə, əsasən biz İmam Hüseyn əleyhissalam deyəndə onun o dəqiqə Kərbəlası gözümüzün önünə gəlir. İmam Hüseyn deyəndə elə Kərbəla şəhidlər sərvəri və Kərbəla məktəbi başlayırıq burada elə bir fəzilətlərdən danışmağa. Amma İmam Hüseyn əleyhissalamın Kərbəlaya qədərki həyatı, Kərbəlaya qədərki fəzilətləri onun özü də bir elə mövzudur. Və bundan əlavə olaraq İmam Hüseyn əleyhissalamın fəzilətləri təkcə Kərbəlada da məhdudlaşmır. Və İmam Hüseyn əleyhissalam fəzilətli olub, ona görə yox ki, Kərbəla qəhrəmanıdır, Kərbəlada şəhidlər sərvəri olub və Kərbəlada qiyam eləyib, şəhadətə çatıb. İmam Hüseyn əleyhissalamın fəzilətləri tamam başqa şeyə görədir. Və əgər Kərbəla hadisəsi bu qədər əzəmətlidirsə, bu ona görədir ki, çox böyük və əzəmətli insan Kərbəlada şəhid olub. Yəni, bir var sıradan bir insan şəhid ola və şəhadətlə dərəcə qazana, bir də var ki, elə əvvəldən dərəcəsini alıb oturan bir insan sonda şəhadətə çata. Yəni, bunlar fərq eləyir. İmam Hüseyn əleyhissalamın elə dünyaya gəldiyi gündən ta şəhadətinə qədər, Kərbəlasına qədər nə qədər maşallah olsun ki, fəzilətləri var və bu fəzilətlər imama təkcə Peyğəmbər balası olduğuna görə gəlmir və təkcə, necə ki, bəyəq dedim, məsələn,
Kərbəlasındakı o əzəmətə görə, Kərbəlasındakı şəhadətə görə də deyil, heç Peyğəmbərin balası, nəvəsi olduğuna görə də deyil. Təəssüflər olsun ki, bir çox insanlar fəziləti yalnız və yalnız bunda başa düşürlər. Və necə məsələn, Hz. İmam Hüseyin Aleyhisselamın anası Fatıma-i Zəhra'da da bu cür. Ki, məsələn, bir çox insanlar deyirlər ki, Hz. Fatıma-i Zəhra çox fəzilətli bir xanımdır. Niyə, nəyə görə? Deyirlər, Peyğəmbərin qızıdır. Yaxşı, Peyğəmbərin başqa qızları da olub. Amma heç bu qədər fəzilətli deyil. Baxsaq, məsələn, Hz. Peyğəmbərə Allah Taala xanım Zəhranı verəndə buyurdu, Bismillahirrahmanirrahim, İnna ətəyna kəl kəvfər. Biz sənə Kövsəri verdik. Yəni elə dünyaya gələndə Allah adın qoyur ki, bu sıradan bir insan deyil və sıradan bir övlad da deyil və olmayacaq da. Bu Kövsərdir. Yəni başa düşülür ki, Həzrət Fatıma-i Zəhranın fəziləti Peyğəmbərlə bağlılığına görə deyil. Çünki o bağlılıq bu dünyada insana hardasa fəzilət verə bilər. Nisbətən fəzilət verə bilər. Məsələn, filan kəsin filan kəslə bağlılığı var və ola bilər ki, onun üstünlüyündən buna da biraz pay düşsün. Amma biz nəzərə alsaq ki, əsl həqiqətdə bağlılığa görə fəzilət yoxdur. Necə ki, qiyamətin günündə Quran-ı Kərim buyurur, فَإِذَا نُفِخَ فِي السُّورِ فَلَا أَنْصَابَ بَيْنَهُمْ Qiyamətin günü olanda bütün bağlılıqlar itər, bağlılıqlar aradan gedər. Yəni, bu onun atasıdır, o bunun övladıdır. Artıq bu əlaqələr tamamlandı. Və insanın orada əsl kimliyini, kimliyinə baxacaqlar və əsl kimliyi üzə çıxacaq. Bu, baxmayaraq Peyğəmbər balasıdır, baxmayaraq, məsələn, filan kəsin ən yaxın adamıdır, bunların heç biri nəzərə alınmayacaq. Ona görə də indidən insan bunu başa düşməlidir ki, insanın fəziləti onun özündədir. Həzrəti Fatıma-i Zəhra'da bu cür, balası İmam Hüseyn əleyhissalamda da bu cür. Həzrəti İmam Hüseyn əleyhissalam bu qədər fəzilətlidir, ona görə yox ki, Peyğəmbər balasıdır, Həzrət Fatıma-i Zəhra balasıdır. Hərçənd ki, biz bunu bir fəzilət bilirik və elə fəzilət də sayılır. Amma fəzilət bununla məhdudlaşmır və təkcə fəzilət bu da deyil. Və İmam Hüseyn əleyhissalam elə İmam Hüseyndir, ona görə fəzilətlidir. İmam Hüseyn əleyhissalam əsl insan, insanlıq nümunəsidir, kamil insandır, Allahın vəlisidir, Allahın höccətidir, imamdır və bu qədər fəzilətlər, bu qədər şərafətlər məhz bundan qaynaqlanır. Və təbii ki, İmam Hüseyn əleyhissalamın həyatında əxlaqi fəzilətləri, insani keyfiyyətləri, onun mənəvi məqamları çox görsənib və bu haqda çox danışmaq olar, kitablar yazılıb. Hətta bir çox ayələrdə buna işarələr var, hədislər də öz yerində. Amma İmam Hüseyn əleyhissalamın məqamı onun belə deyək, özündəndir. Məsələn, Peyğəmbərimizin bir mübarək hədisi var, buyurur ki, ərşin sağ tərəfində yazılıb bu cümlə ki, İnnəl Hüseynə misbahul huda və səfinətun nicad. İmam Hüseyn əleyhissalam hidayət çırağı və nicad gəmsidir. Peyğəmbər buyurur ki, mən Meyraca gedəndə ərişdə bu yazını gördüm. Yəni, göylər aləmində İmam Hüseyn əleyhissalamın barəsində bu yazı var. Nəyə görədir? Peyğəmbər balası olduğuna görə? Xeyr, təkcə ona görə deyil. O da bir fəzilətdir. Amma daha üstün fəzilət o elə İmam Hüseyn də ona görə. Ki, hələ o İmam Hüseyn bu dünyaya gəlməyib, Peyğəmbər balası olmayıb, ərişdə Allah onun adını ən belə istənilən uca yerə yazıb. Ki, İmam Hüseyn bu insandır və nicat gəmsidir. Ki, hidayət çırağı olmaq, nicat gəmsi olmaq, bunun elə özündə də çox dərin-dərin mənalar var və onlar da bir İmam Hüseyn əleyhissalam üçün fəzilətdir. Və İmam Hüseyn əleyhissalamın dediyimiz kimi fəziləti onun elə imamətindən gəlir, mənəvi kimliyindən gəlir. Onun mənəvi məqamından gəlir ki, İmam Hüseyn əleyhissalam Həzrəti Əli əleyhissalamın övladıdır, buna görə də yox. Və Həzrəti İmam Hüseyn əleyhissalam ki, 9 imamın sonradan atası sayılır, babası sayılır, çünki bəzi hədislərdə gəlir ki, 9 imam min sulbil Hüseyn, İmam Hüseynin nəslindən gələcək.
Bəli, İmam Hüseynin özünün şəxsi əzəməti var Allah yanında və Peyğəmbərimizin belə bir kəlamı var. Deyir ki, Peyğəmbərimiz minbərdə söhbət eləyirdi. Söhbət eləyəndə birdən İmam Hüseyin Aleyhisselam balaca uşaq idi. Bilirik ki, 5-6 yaş olanda İmam Peyğəmbər dünyadan köçdü. Yəni 5-6 il Peyğəmbəri görüb İmam Hüseyin Aleyhisselam. Və Peyğəmbərimiz İmam Hüseyin ağanın səsini eşidəndə gördü ki, İmam Hüseyin ağa nəsə ağlayır. Və durdu, düşdü minbərdən, getdi İmam Hüseyin Aleyhisselamın əlindən tutdu, üzündən, gözündən öpdü, aldı qucağına, gəldi, otuzdurdu minbərdə öz yanında, öz qucağında və buyurdu ki, cəmaat, bunu incitmək məni incitmək sayılır. Və onu sevmək Allahın tapşırığıdır. Allahın tapşırığı. Bu ifadə çox maraqlı ifadədir. İnnə Rəbbi əmərəni, hədislərdə belə gəlir ki, həqiqətən mənim Rəbbim mənə əmr eləyib, göstəriş verib. İnnə Rəbbi əmərəni ən uhibbəl Hüseyn, ki İmam Hüseyni mən sevim. Təsəvvür edin, Allah özü Peyğəmbərə tapşırır ki, İmam Hüseyni sev. Yəni bu nə deməkdir? Bu o deməkdir ki, İmam Hüseyn Allahın sevimlisidir. Təkcə Peyğəmbər balası olduğunu, yəni Allah da İmam Hüseyni sevir, ona görə yox ki, Peyğəmbər balasıdır. Ona görə ki, o özünün sevimlisidir. Yəni, burdan başa düşülür ki, İmam Hüseynin fəzilətlərinin mənbəyində, kökündə onun elə Allaha sevimli olmaq dayanır, onun özü dayanır, heç bir bağlılıq dayanmır. Və bu barədə kifayət qədər hədislər var ki, məsələn, Peyğəmbərimiz özü buyurur ki, Həsənlə Hüseyn imamdır. İstər otursalar, istər qiyam etsələr. Fərqi yoxdur. Yəni, İmam Hüseyn Aleyhisselamın imamətini Peyğəmbər elə sağlığında buyurur. Və sağlığında Peyğəmbər İmam Hüseyn Aleyhisselam üçün nə cür sözlər buyurur? Məsələn, hələ balaca uşaq idi İmam Hüseyn Aleyhisselam. Bilirik ki, İmam Hüseyn ağanın bir adı da Əba Əbdillahdır. Əba Əbdillah, Əb ata deməkdir, Əbdillah da Allah əbdi, bəndəsi, Allahın bəndəsi. Yəni, biz hamımız Allahın bəndəsi sayılırıq. Əba Əbdillah, yəni Allah bəndəsinin atası. Və buyururlar ki, Əli Əsqərin, yəni o 6 aylıq körpə ki var, məşhur Kərbəlada oxlandı, onun əsl adı Abdullah olub, Abdullah-ı Razi deyiblər, yəni Südəmər Abdullah. İmam Hüseyin Aleyhisselama da Əba Əbdillah buna görə deyiblər ki, yəni Əbdullahın atası. Amma bu çox sonralar olub. Yəni İmam Hüseyin Aleyhisselam böyüyüb, boya başa çatıb, ailə qurub, övladı olub, neçə övladı olub, bir övladı da Abdullah-ı Rəzi olub. Amma Əba Əbdillah sözü görək İmam Hüseyinə nə vaxt deyilib? Evlənəndən sonra, Abdullah olandan sonra Əba Əbdillah olub, yoxsa elə bu adın tarixi daha əvvəllərə qayıdır. Tarix göstərir, mənbələr göstərir ki, bu adı Peyğəmbər verib İmam Hüseyin Aleyhisselama. Və İmam Hüseyin Aleyhisselama baxır bir gün, balaca uşaqdır, baxır və deyir ki, Mərhəbən bikə ya Əba Əbdillah, Peyğəmbər buyurur. Afərin olsun sənə, ey Əba Əbdillah. Yəni, bu elə uşaqdır. Əba Əbdillah niyə görə dedi Peyğəmbər buna? Allahın bəndələrinin atası. Yəni, Peyğəmbər demək istəyir ki, İmam Hüseynin fəziləti heç mənə görə də deyil. Anası Fatımə-i Zəhraya görə də deyil. O elə Əba Əbdillahdır. Allah onu bu cür seçib. Öz dərgahında, öz yanında İmam Hüseynə münasibət bu cürdür. O Əba Əbdillahdır. Yəni, yeryüzünə gəlib gedən bütün bəndələrin atasıdır, mənəv atasıdır. Və ardıcan buyurur ki, Ya zeynəs səmavati vəl ərz. Ey göylərin və yerin ziynəti. Bu da İmam Hüseyin ağanın bir fəzilətidir ki, Peyğəmbər buyurur. Yəni, sən göylərin və yerin ziynətisən. Sən təkcə öz, belə deyək, babamın nəvəsi olduğuna görə deyil, Həzrəti Əli evində, Həzrəti Zəhra evində dünyaya göz asmışsan deyil. Hərçənd ki, bunlar da fəzilətdir. Bu bağlılıqlar. Amma bu fəzilətlərdən də üstün fəzilət budur ki, İmam Hüseyin Aleyhisselamı birbaşa Allah özü sevir, İmam Hüseyin Aleyhisselamı özü Allah seçib və o
kamil insan nümunəsidir deyə Allahın da ona münasibəti elə əzəldən, əvvəldən budur. Yəni Allah bir növ İmam Hüseynə münasibətini peyğəmbər diliyilə bizə çatdırır ki, yəni bu sıradan bir insan deyil. Buna insanlar daha başqa cür baxmalıdırlar. Məsələn, rivayətlərin birində var ki, peyğəmbər bir dəstə uşaq idi, görür ki, oynayır. Peyğəmbərimizin balaca uşaqlara da çox gözəl məhəbbəti olub, isti münasibəti olub və peyğəmbər həmişə gələrmiş, onlarla bir yerdə onlara nəvaziş göstərərmiş, bir mübarək əlin başına çəkərmiş o uşaqlardan. Uşaqlarla ümumiyyətlə peyğəmbər arasında o münasibət tarixdə var, bir neçə dənə nümunəsi var. Deyir, peyğəmbər bir gün gəlir, keçirmiş, uşaqları yenə də adəti üzrə onlara bir diqqət göstərir, dayanır, hörmət göstərir və daha artıq məhəbbət göstərir. Amma bu dəfə görürlər, peyğəmbər uşaqların arasından birinə daha çox məhəbbət göstərdi. Ya Rəsulallah, səbəb nədir ona daha çox məhəbbət göstərdiniz? Dedi, çünki mən görürdüm ki, öz gözlərimlə. Bu, İmam Hüseyn əleyhissalama daha çox məhəbbət göstərirdi. Yəni, insan kənardan baxır, görür ki, məsələn, bu oynayan uşaqların İmam Hüseynə məhəbbəti bu cürdür. Amma bir nəfər var orada, seçilir, fərqlənir, daha başqa cürdür. Ona görə də Peyğəmbər ona daha artıq nəvaziş göstərir, daha artıq məhəbbət göstərir. Nə var, nə var ki, İmam Hüseyni bu daha çox istəyir. Və kəlamlar çoxdur, ayələr çoxdur. Məsələn, Əhl-i Beyti biz paçladıq. İmam Hüseyn əleyhissalam həmin Əhl-i Beytdəndir. Ali İmran surəsi 61-ci ayədə, məşhur mübahilə ayəsində ki, oğlanlarınızı gətirin, İmam Həsənlə İmam Hüseyni aparır Peyğəmbər. Yəni, birbaşa Peyğəmbərin oğlanları sayılır. Övladları sayılır. Və əgər Allah Şura surəsi 23-cü ayədə buyurur ki, Əhl-i Beytə məhəbbətdən başqa, ya Peyğəmbər insanlara de, Əhl-i Beytə məhəbbətdən başqa heç nə istəmirəm. O Əhl-i Beytin də biri İmam Hüseyndir. Yəni İmam Hüseyn elə bir insandır ki, onun məhəbbəti bizə vacibdir. Onun məhəbbəti nübüvvətin, risalətin müzdidir. Hər kəs İmam Hüseyni sevsə, elə bir Peyğəmbərin risalətinin müzdin qaytarıb. Peyğəmbərin bizim boynumuzda nə boyda böyük haqqı var, elə? Bu haqqı mən nə cür qaytarım Peyğəmbərə? İndi düzdür, deyə bilər ki, biri Peyğəmbər yoxdur. Amma yenə də Peyğəmbər qayda qoyub. Buyurub ki, mənim Əhl-i Beytimi sevmək, mənim o haqqımı qaytarmaq deməkdir. Sən nə iş görsən də gör, amma Əhl-i Beytimi sevməsən, İmam Hüseyni sevməsən, ona məhəbbət göstərməsən, hörmət göstərməsən, mənim elə bir nübüvvətimin müzdünü, əcrini qaytarmamış olursan. Yolu budur ki, sən onu sev. Bəli, onu sevməyin içində hər şey var. İmam Hüseyni sevməyin, Əhl-i Beyti sevməyin içində artıq hər şey var. Yəni, sevici, həqiqi sevgidirsə, orada itaət də var, orada başqa şeylər də var. Ona görə bəzən bizə sual verirlər ki, Əhl-i Beyti istəmək deyilib, mən də istəyirəm də. Bəli, istəmək, təkcə quru istəmək kifayət deyil. Məhəbbət və məvəddət, ki, o ayədə buyurur, o məhəbbət, məvəddət həqiqi mənada olsa, onun içərisində artıq hər şey olar. Bəli, çox sağ olun, hacı. Həqiqətən çox maraqlı məsələ idi. Bəli. Hətta Peyğəmbərin İmam Hüseynə o ləqəbi verməsi ki, ya Əba Abdullah deyir, bu onun göstəricisidir ki, ya əslində siz deyən kimi, ya o fəziləti əslində Peyğəmbər xəbər verirdi İmam Hüseynin fəziləti. Bəli, bəli. Yəni, nəinki o kəsbi idi ki, elə, İmam Hüseynə. Bəli, bəli. Elə bir ki, fəzilətli insanı tanıtdırırdı. Bəli, tanıtdırırdı. Bəli. Bir də siz bayaq məhəbbətlə bağlı dediniz, İmam Hüseynə məhəbbəti dediniz ki, vacibdir, həm də dediniz ki, Peyğəmbər minbərdə də bəli, İmam Hüseynə tapşırdı ki, yəni siz bunu sevməlisiniz və şey məvəddət ayəsində də biz görürük ki, Peyğəmbər yəni, risalətin qarşısında onlara, yəni Əhl-i Beytinə sevgi istəyir. Ümumiyyətlə, yəni İmam Hüseyni sevmək, yəni belə bir ilahi şəxsiyyəti sevmək insanın həyatına nə kimi təsirlər var? Bəli, əlbəttə ki, təsirləri var, çox böyük faydaları var, elə Allah və Peyğəmbər də bizə əgər tapşırıbsa ki, bu insanları sevmək, indi söhbət İmam Hüseyn əleyhissalamdan gedirsə İmam Hüseyni sevmək, bu insan həyatı üçün, istər bu dünyası üçün, istərsə də axirəti üçün çox böyük faydası var, çox böyük mənfəətləri var. Yəni, bu məhəbbət, bu sevgi
belə bir sevgi deyil ki, insana əzab-əziyyət yaşatsın. Adətən sevgi, məhəbbət insana bir növ zəhmət gətirir, əziyyət gətirir, əzab-əziyyət yaşadır. Və bu sevgi, İmam Hüseynə sevgi, mən deyərdim ki, ləzzətdir, zövqdir. Yəni, ən böyük faydalarından biri budur ki, İmam Hüseyni kim sevirsə, elə bir həyatı dəyişir. Hələ söhbət dünya həyatından gedir. Ha. Bəzən bizə, məsələn, deyirlər ki, kim Allahı Peyğəmbəri, onu Əhl-i Beytin sevsə, qiyamətdə belə olacaq. Düzdür, söz yox. Ayə hədislər də göstərir ki, insanın ölən anından, bu dünyadan köçən anından ta cənnətə qədər söhbət möminindən gedirsə, bəli, insana, Əhl-i Beytə, İmam Hüseynə sevginin böyük faydası var. Qəbr evində böyük faydası var, bərzəx aləmində böyük faydası var, hələ can verən anda böyük faydaları var. Allah o faydaları hər kəsə nəsib eləsin. Qiyamətdə faydası var, sirat körpüsündə faydası var, naməyə əməllər paylanan zaman faydası var, ondan sonra tərəzi qoyulanda insanların əməllərinə böyük faydası var, hətta cənnətdə belə faydası var, cənnətdə belə faydası var. Böyük ariflərdən birinin qəşəng bir duası var, düzdür, İmam Hüseyn əleyhissalamçın deyil, Həzrət Əli əleyhissalamçındır. Deyir ki, Allah bizə nəsib eləsin, cənnətdə Həzrət Əlinin yanında Həzrət Əlidən Nəhcül Bəlağə dərsi alaq. Yəni, dua eləmir, ha, cənnətə gedək. Cənnətin almasından, meyvəsindən yiyək, suyundan içək, səlsəbinindən, təslimindən içək. Deyir, ən böyük kövsər olan Həzrəti Əli, ən böyük səlsəbil olan Həzrəti Əli əleyhissalamın o çeşmədən, bulaqdan biz mərifətlə sirab olaq. Yəni, bu nə deməkdir? Bunlar hamısı, bu mərifət, bu məhəbbət insana ləzzət yaşadır. Və bu dünyada, bu dünyası üçün ən böyük faydası budur ki, insanın həyatı dəyişir. Onlara sevgi, onlara məhəbbət sanki bir o qədimidə belə bir söz deyərdilər, iksirdir. O misi qızıl eləyən bir sehirli maddə. Bəli, məxsusən də Əhl-i Beytə İmam Hüseynə məhəbbət. Bax, adicə, məsələn, Ərbəin ziyarəti olur İmam Hüseyn əleyhissalamın hər il elə başqa vaxtlarda da. İndi mən Ərbəini biraz daha möhtəşəm olub son illərdə, ona görə adını çəkdim. Məsələn, gedənlərin arasında bir dənə sorğu keçirsək ki, sən neçənci dəfədir gəlirsən? Əksəriyyət deyəcək ki, neçənci dəfədir gəlirəm? Üçüncü dəfə, beşinci dəfə, onuncu dəfədir gəlirəm? Çox az adam tapılacaq ki, deyəcək birinci dəfədir gəlirəm. Yəni, gedənlərin əksəriyyəti növbəti dəfədir gedir. Niyə? Çünki Hüseyn eşqi ona ləzzət yaşadı. O elə bir zövq alıb, o ziyarətdən, o piyada getməkdən, İmam Hüseyn ağanın qəbrini görməkdən, elə bir zövq alır, elə bir ləzzət yaşayır ki, o ləzzəti heç yerdə insan yaşaya bilmir. Yəni, bu, hətta məsələn İmam Hüseynin heç, mən biraz uzaq misal çəkdim, İmam Hüseyn əleyhissalamın məclisində. İmam Hüseyn əleyhissalamın əzadarlığında. Məsələn, adam var, deyir ki, orada ağlaşma var, orada göz yaşı var. Mən ora geçsəm, biraz ağır olacaq mənim üçün, halım pozulacaq, filan olacaq. Amma bilmir ki, İmam Hüseyn məclisində ağlamağın, göz yaşının, o qəmli halın özünün də bir şirinliyi var, ləzzəti var. Və gəlir, o adam təcrübə eləyir, eyni ilə Ramazandakı kimi. Məsələn, Ramazan ayında bəzi adamlar biraz qorxur Ramazanın abı havasından ki, oruç tutmağa görə, məsələn, təklif eləyirsən, deyirsən, qoxma, inşallah tut, yaxşı olacaq, mən dözə bilmərəm birdən, qala bilmərəm, saxlaya bilmərəm, biraz da günah olar. Biraz danışırsan və o adam özündə güc toplayır, başlayır bir gün, iki gün, üç gün, baxır görür, nə ləzzətli şeymiş bu. Sonra Ramazan qutarır, bu qəmlənir ki, elə bir bizi nəsə tərk eləyib getdi. Çox dadlı və tamlı bir həyat yaşayır. Məsələn, Quran-ı Kərim buyurur, Ya eyyuhəlləzina amənu stəcibu lillah və lirrəsul idha da'akum lima yuhikum. Ey möminlər, Allah və Peyğəmbər sizi, sizə həyat verə biləcək şeylərə dəvət etdiyidə onu qəbul eləyin. Yəni, Peyğəmbərin, Allahın, imamın kəlamı nə iş görər? İnsana həyat verər.
insana həyat verər. Hələ bu dünyadan danışırıq. Ahirət qalsın, qəbr evi qalsın, bərzəx aləmi qalsın. Bu dünyada insan gedib İmam Hüseyn məclisində də oturanda, əyləşəndə yarım saat, bir saat baxmayaraq ki, orada göz yaşı tökdü, baxmayaraq orada ağladı. Amma min dəfə şadlıq məclislərində yaşadığı ləzzətdən daha artıq ləzzəti orada hiss elədi. Ki, nə gözəl bir, qoy sabah da gedim, qoy bir sücündə gedim. Elə ləzzət yaşayır ki, sonra başlayır pul xərcləməyə. Sonra başlayır cəmaatla mehriban davranmağa. Başlayır xidmət göstərməyə. Allah bu İmam Hüseyn məhəbbəti gör bu insanı nə cür dəyişdi. Bu adam, məsələn, birinə mehriban davranan adam deyildi. Amma İmam Hüseyn məclisi gör bunu nə cür mehriban xasiyyət elədi, həlim xasiyyət elədi. Bu adam heç vaxtı 5 manatından keçən deyildi. Amma İmam Hüseyn məclisində gəlib dayanıb növbəyə ki, sən Allah mənə də qəbul elə, mənim də bu 100 manatım yazılsın İmam Hüseyn dəftərinə. Allah bu İmam Hüseyn nə cür dəyişdi bunu? Çox, yəni biz bunu həyatımızda görürük. Bəzən olur ki, dində, ayədə, hədisdə bəzi şeylər bizə deyilib. Amma biz onu yaşayışımızda təcrübə eləyə bilmirik. Məsələn, deyilir ki, namazda xüsusi bir ləzzət var, zövq var. Nə bilim, hansısa bir əməldə. Elə görürsən ki, eləyirik o ləzzəti, o zövqü tuta bilmirik. Amma İmam Hüseyndə tez tuturuq onu. İmam Hüseynlə o belə bir kəlam var, buyurur, bütün əhl-i beyt Nicaz gəmisidir, İmam Hüseyn də, amma Hüseynin gəmisi daha sürətlidir. Yəni, İmam Hüseynlə insan məqsədə daha tez çatır. O zövqi, o ləzzəti İmam Hüseynlə daha tez hiss eləyir. Nə gözəl, İmam Hüseyn əleyhissalamın belə deyək, həyatı, İmam Hüseyn ağanın o məxsusən də məclisləri, görsən, insanın ailəsində, insanın ailə tərbiyəsində, ailə münasibətlərində insana nə boyda böyük təsiri var. Kim ki İmam Hüseyn ağanı sevir, İmam Hüseyn ağanı yaşayır, İmam Hüseyn məclisində iştirak eləməklə, görsən, gəlir o məclisdən çıxır, gəlir evə, ailəsinlə, uşağınla görürsən ki, başıva dönüm, qurbanın olum, gözəl-gözəl rəftar. Məsələn, o biri aya uçmuşdu və gələndən sonra cəmaatla çox qəşəng münasibətdədir, gözəl rəftar qurur və başlayır onlarla çox gözəl davranmağa. Cəmaat soruşur bundan ki, sən belə xasiyyətli deyildin. Necə oldu, getdin, göyə gəldin, pucur oldu? Deyir, mən göyə qalxdıqca yer üzü kiçildi, dünya kiçildi. Baxdım, gördüm ki, yuxarıdan çox kiçik görsənir və İnsanlar bu kiçiyin üstündə bir-birin qırır. Yəni, bu çox böyük bir şey deyil. Ona görə də bütün düşüncələrim dəyişdi. Ki, qayıdıb gələndən sonra, yəni, mən bunun üstündə niyə görə sənlə, məsələn, düşmən olum və yaxud da başqa cür münasibətdə olum. Axı, bunun dəyəri yoxdur. Bunu mən göyə qalxdıqca, onun kiçiliyini gördüyücə başa düşdüm. İndi görürsən, bəzi insan var ki, insanlar var ki, müəyyən xasiyyətdədirlər. Müəyyən yerlərə gedib gələndən sonra dəyişirlər. O yerlərdən biri də İmam Hüseyn məclisidir. İmam Hüseyn ziyarətidir, İmam Hüseyn məhəbbətidir. Gedir, gəlir, görürsən, ailəsində münasibət dəyişdi. Niyə görə? Çünki orada İmam Hüseynin balalarını vurublar, onu ağlayır. Artıq öz balasına qarşı münasibət dəyişdi. İmam Hüseynin xanımlarını orada vurublar. Bacılarını orada əsir eləyiblər, öz bacısına, öz xanımına qarşı münasibət dəyişdi. Yəni, görün nə qədər, biz həmişə danışanda demişik ki, baxaq görək, axı İmam Hüseyn məhəbbətində mənfi nə var? Mənfi nə verir bizə ki, biz İmam Hüseyn əleyhissalamın özünü, ziyarətini, məclisini, sevənlərini bu qədər iradlar, etirazlar eləyirik? Baxıb görürük ki, İmam Hüseyn məhəbbəti bizim ailə daxili münasibətlərimizə qədər təsir eləyir. Hətta, məsələn, orada hətta roza məclisidir. Orada oxuyur. Məsələn, oxuyan məktəldə oxuyur ki, balaca uşaq öz böyüyünə dedi, bibican, ya əbəta, atacan, ya əmmah, əmican. Belə-belə sözlər deyəndə artıq uşağın bibisinə, əmisinə, dayısına məhəbbəti yaranır. Ki, bu hadisədə
məsələn, balaca uşaq əmisinə müraciəti görür, nə cür eləyir? Artıq böyük-kiçik münasibətləri yarandı. Yəni, hələ bu İmam Hüseynin bir dənə Kərbəlasıdır ki, Aşura günü bir dəfə bir neçə saatin içində baş verdi, bu qədər təsirlidir. Məsələn, Ərbəyini bu qədər təsirli, məhəbbəti bu qədər təsirli, həm dünyasına, həm ahirətinə çox böyük təsirləri var və dediyim kimi, ən böyük təsirlərdən də biri həmin o zövqdir, ləzzətdir ki, insanın həyatını dəyişir. İnsan Hüseyn məhəbbəti ilə yaşayanda həyatı gözəl olur. Bir dənə bunu təcrübə eləmək lazımdır. Yəni necə Ramazanda Allahın hökmü ilə yaşayırsan həyat gözəl olur, Allahın sevib seçdiyi insanın eşqi ilə yaşayanda da həyat gözəl olur. İnsanın Hüseyn məhəbbəti həyatını gözəlləşdirir. Bax bu qədər. Həqiqətən çox yaxşı məsələlərdir. Siz deyən ki, bunu təcrübə eləyəndə biz özümüz də bunu şahid oluruq ki, necə çox yəni zövq verici və ləzzətli bir şeydir. Və siz deyən kimi, həqiqətən də yəni belə bir ilahi şəxsiyyətə sevmək, kamil bir şəxsi sevmək insanın özünü də dəyişir, öz yəni ruhuna da təsir qoyur. İstər zehni olaraq, düşüncə olaraq, düşüncə tərzi olaraq, istərsə də ki, ruhu təkamül edir. Çünki o da bir kamil şəxsiyyətdir deyə insan da onun rənginə boyanmağa başlayır. Və istərdim ki, sonda həm İmam Zeynalabdin və həm də Əbülfəz ağa haqqında şey danışaq. Elə növbəti sualım İmam Zeynalabdinlə bağlıdır ki, onun kimliyi, fəziləti barəsində, kimliyi və fəziləti barəsində nə demək olar? Bəli, İmam Zeynalabdin əleyhissalam ki, 4-cü imamdır, Həzrət İmam Hüseyn əleyhissalamın oğludur ki, əsladı Əli idi, Əli ibn Hüseyn. Məşhur ləqəbləri Səccad və Zeynul Abidindir ki, çox-çox səcdə edən və abidlərin ziynəti, ibadət edənlərin ziynəti, Allaha xalis bəndələrin gözəli Həzrət İmam Zeynul Abidin əleyhissalamdır ki, Kərbəla iştirakçısı olub, İmam Hüseyn əleyhissalamla bir yerdə Kərbəlada iştirak edib və İmam Hüseyn əleyhissalamın Kərbəlasının həqiqətlərini, həqiqətləri məhz İmam Zeynul Abidin əleyhissalamın xanım Zeynəblə İmam Səccad ağanın dili ilə insanlara bəyan olub və Allahın höccətidir, imamdır. Necə İmam Hüseyn əleyhissalam, Həzrət İmam Səccad da əleyhissalam da o cür. Yəni, İmam Zeynəlabidin əleyhissalamın fəzilətlərinə gələndə elə bir gözəl bir ağanın barəsində fəzilət var ki, bir nəfər ravi deyir, mən yaxınlaşdım, gördüm bir nəfər Kəbənin yanında çox gözəl münacat edir və Allahla danışır. Bilirsiniz ki, İmam Zeynəlabdin əleyhissalamın münacatları məşhurdur. Çox gözəl münacatları var, şirin münacatları var. Səhifə-i Səccadiyyə məhz İmam Səccad əleyhissalama məxsusdur ki, onu oxuyan filosoflar, mütəfəkkirlər, böyük dahi şəxsiyyətlər o münacatlarda hətta mən bir alimin qələmində gördüm ki, deyir, Allah kəlamından, Xaliq kəlamından, aşağı məxluq kəlamından yuxarıdır İmam Zeynəlabdin əleyhissalamın o münacatlarını Həzrət Əli əleyhissalamın da barəsində deyilib bu cümlə ki, yəni həqiqətən də məsumların kəlamı Həzrət Əli əleyhissalam olsun, İmam Səccad ağa olsun, yəni adi insan sözü deyil bunlar. Yəni insan oturub onların kəlamlarına baxır, görür ki, Allah bu Allahla necə danışır və Allaha necə yaxındır. O danışıqlardan bir kiçik nümunə deyir, mən baxdım, gördüm ki, çox gözəl münacat eləyir və ağlaya-ağlaya münacat eləyir özdə. Dedim ki, aha, siz ki, bu qədər ağlaya-ağlaya Allaha dua edirsiniz, münacat edirsiniz. Axı, sizin qiyamətdə şəfaət eləyən sizin babanız olacaq, Peyğəmbər olacaq. Yəni, niyə narahatsan, niyə ağlayırsan? Və Allahın rəhməti də geniş, yəni bu qədər geniş rəhmətdən sənə bir pay düşməyəcək ki, sən daha imamsan, İmam Zeynəlabidinsən, İmam Səccadsan. Eyni zamanda da Peyğəmbər balasısan. Bu əlaqə də sənin köməyə gələr. Yəni, qoy mən ağlayım, mən narahat olum ki, bunların heç biri məndə yoxdur. İmam Səccad əleyhissalam buyurur ki, o ki, deyirsən Peyğəmbər balasıyam, bu ayəni elə oxuduq ki, ağa da oxuyur, فَاِذَا نُفِخَ فِي السُّرْ فَلَا أَنْصَابَ بَيْنَهُمْ Sur çalınanda əlaqələr gedəcək. Yəni, bu fəzilət burada mənə karıma gələ bilər, amma qiyamətdə sur çalınanda yox.
orada əlaqələrə baxmırlar, orada tamam başqa şeyə baxırlar. İmam Səccad ağa deyir ki, əgər deyirsənsə ki, atam, babam şəfaət edən olacaq, Allah Qur'an-ı Kerimdə buyurur ki, La yəşfəunə illə limən irtəzə. Şəfaət edənlər şəfaət eləməz Allahın razı olduğu şəxslərdən başqa. Yəni, Allahın razı olduğu şəxslər ancaq şəfaət edirlər. Hələ mən bilmirəm ki, o mürtəzadanam yoxsa yox, razı qalınmışlardanam yoxsa yox. Və əgər deyirsənsə ki, Allahın rəhməti genişdir. Allah Qur'an-ı Kerimdə buyurur, İnnə rəhmətəllahi qaribun minəl muhsinin. Allahın rəhməti yaxındır möhsin insanlara. Görürsünüz, İmam Səccad ağanın əzəməti, məqamı burdan bilinir ki, o dərəcənin şəxsiyyəti, amma özün o cür görmür. Bəzən bizə sual verirlər ki, niyə məsumlar günahkar dili ilə danışır münacatlarda? Allah, mən günah eləmişəm bağışda, fəğfirli, zəmbi, kullə zəmbin əznəbtu, məsələn, Əleyhisselam Kumel duasında deyir, və kullə xətiyyətin əxtətuha, bağışda mənim o günahlarımı ki, eləmişəm, xətalarımı ki, düçar olmuşam. Və yaxud da buyurur, Allahım məxfirliyə zünubəlləti tunzilul bəla, tuğayyirun ni'am, neymətləri dəyişən, bəla nazil edən günahlarımı bağışda. Onlar bəs məsumdularsa, günahsızdılarsa niyə belə? Elə onların böyüklüyündən xəbər verir o cür danışmaq ki, məsum olduqları halda günahkar dili ilə danışır. Bax, bunun özü incə bir nöqtədir ki, onların bir daha məqamını göstərir, məxsusən də İmam Səccad əleyhissalamda. Ki, və İmam Səccad əleyhissalamın ən böyük elə fəzilətlərindən də biri odur ki, bayaq dedim, Həzrəti İmam Hüseyn əleyhissalamın Kərbəlasını qoymadı, belə deyək, tarixdə vərəqlər üzərində qalsın. Onun həqiqətlərini insanlara çatdırdı, orada olanları bizim üçün şərh elədi, imam dili ilə onların mənasını bizə açıqladı və bu gün əgər biz Kərbəlanı, İmam Hüseynin ziyarətini, əzadarlığını müəyyən qədər keçiririksə və müəyyən qədər bu yolda müvəffəq ola bilmişiksə, İmam Hüseyn məktəbinə, dəstgahına yaxınlaşa bilmişiksə, İmam Səccad ağanın, eyni zamanda da xanım Zeynəbin burada böyük əməyi var və onlar böyük zəhmət çəkiblər ki, bu həqiqətləri bizə çatdırıblar. Bəli, hacı, çox sağ olun. Bu da maraqlı məsələ idi, o bayaq dediniz incə nöqtədir ki, yəni məsumlar belə Allahla münacatda necə təvazükarcasına münacat ediblər. Çox maraqlı məsələdir həqiqətən ki, onlar özlərin əslində elə görürlər deyələdir. Nəinki, biz belə baxdığında bizə biraz qəribə gəlir ki, bəli də biz məsələn, biz o cür məqamda olsaq, məsələn, indi mən özümü deyirəm, o cür məqamda olsaq, əksinə başqa cür danışarıq. Kim elə mən beliyəm, filanam. Amma onların elə böyüklüyü ondadır ki, həqiqətən də onlar o paç olduğu halda, məsum olduğu halda, günahsız olduğu halda günahsız danışmayıblar. Məsum dili ilə danışmayıblar. Yəni, özlərini bir növ Allah qarşısında məsumdurlar, amma özlərin o cür görmürlər. Allahı nisbətdə görəndə artıq. Bəli, bəli, bəli. İnsanı özünü görməyi var. O özünü görməyi çox mühüm məsələdir. Məsələn, Qur'an-ı Kerimdə bir ayə var. Ələq surəsindədir. İqra bismi rabbikəlləzi xələq. Gəlir bir yerdə buyurur ki, İnnəl insana ləyətğa. İnsan tuğyan elədi, yəni cızığından çıxdı. Niyə? Növbəti ayə buyurur ki, Ərrəahus təqna. Çünki özün varlı gördü. Demir ha, varlandı, deyir, özünü varlı gördü. Yəni, varlanmaq bir məsələdir, özünü varlı görmək tamam başqa bir məsələdir. Ola bilər biri varlı olsun, amma özünü varlı görməsin. Özün görmək çox incə nöqtədir ki, onlar məsum olublarsa, özlərin məsum görməyiblər. Əgər birdən özlərin məsum görsəydilər, o məqamdan düşərdilər. Onların elə o özlərini o cür görməməsi və məsum olduqları halda qeyri-məsum kimi görüb və Allahla o cür danışmaları bəli onların əzəmətindən, böyüklüyündən xəbər verir ki, yəni insan görünə məqamın sahibidir ki, bir zərrə qədər də günahı yoxdur, amma çox-çox günahı olan insan kimi danışır Allahla. Həm də kimin qabağında mən dayanmışam, kimlə danışıram, kimlə söhbət edirəm. Məgər burada insan özünü pak görər, Allah dərgahında gəlmisənsə, dayanmısansa, bütün məqamı, bütün hər şeyi kənara qoymalısan. Çünki
Allah'ın huzurundasan. Əgər məsumluq da sənin üçün bir məqamdırsa, onu da kənara qoymalısan. İmamət də sənin üçün bir məqamdırsa, onu da kənara qoyursan. Allah səninlə danışan məsum deyil, ha günahkardır. Bu, onun böyüklüyündən xəbər verir. Allah səninlə danışan imam deyil, ha xalqa. Sənin qulundur. Yəni, Allahla danışır deyə, Allahın huzurundadır deyə, o səlahiyyətləri, o dərəcələri, o rütbələri özü üçün görmür. Sıradan bir insan kimi görür, Allahın da ondan xoşu gəlir. O gəlsə elə desə ki, Allah elə mən məsumam və səninlə elə bu cür də danışıram, səninlə danışan imamdır ya. Yəni, məsələn, belə Allah bu, Allahın bundan xoşu gəlir. Ona görə də bizə öyrədirlər onlar. Ki, bizə də nümunədirlər ki, mən əgər bu qədər məsum olduğum halda günahkar dili ilə danışıram, sən indi özümə bir bax inan ki, günahkar olduğun halda necə danışmalısan sən? Necə danışmalısan? Yəni, bu artıq insana necə danışmaq lazımdır, necə olmaq lazımdır, güzgüdür. Əhl-i Beyt əleyhimüssalam, İmam Həsən, İmam Hüseyn əleyhissalam, İmam Zeynəl Abidin əleyhissalam bir güzgüdür. Necə insan güzgüyə baxanda özün görür və başlayır özünü səliqə səhmənə salmağa. Allah o insanları nəyə görə göndərir? Bəzən sual verirlər. Məsələn, Allah özü var və yaxud da ən uzağı Peyğəmbər var. Utardı, niyə bu imamlar, Əhl-i Beyt, Allah dostları, Vəliyyullahlar, Hüccətullahlar niyə var? Deyir, bunlar hamısı ona görədir ki, biz onlara baxanda özümüzü görürük. Onlara baxanda onları görmürük ya, özümüzü görürük ki, bu boyda məqamın sahibidirsə, artıq onda mən özümü tapdım. Məsələn, adam var gəlir, oturur moizədə, bir alim ruhanı moizə eləyir, yarım saat, bir saat deyir ki, mən sənin moizəndə özümü tapıram, özümü görürəm. Əhl-i Beyt də o cür, onlara baxanda insan özünü görür, onların münacatına baxanda öz münacatını görür ki, o harda mən harda. Onun əxlaqına baxanda, rəftarına baxanda özün görür. Məsələn, elə İmam Səccad ağadan söz düşmüşkən, bunu da deyim, deməli, əxlaqı bir xüsusiyyətdir ki, deyir İmam Səccad əleyhissalamın bir neçə imama nisbət verirlər bunu, biri də İmam Səccad əleyhissalamdır ki, xidmətçilərindən biri elə bir növ cəzalanmalı idi. Cəzalanmalı, tənbəh olunmalı idi, sözümü belə deyim, tənbəh olunmalı idi ki, o işi, məsələn, görmüşdü, o işi tərk eləsin və hiss elədi ki, imam deyəsən bunu biraz tənbəh eləyəcək, ədəbləndirəcək. İndi nə cürsə də imamın yanında ayı oxuyur. İmamın yanında ayı oxuyur, deyir ki, Əl-Kazimin Əl-Qeyd, Quran ayəsidir, təqvalı mömin insanların sifətini sayır. Qəzəbini udanlar. Deyir, heç daha iş. Qəzəbim uddum. Ardıcan deyir, Vəl-Afinə ənin-nas, əff eləyənlər. Deyir, daha heç tənbəhdən də keçdim. Vəllahu yuhibbul muhsinin, Allah ehsan eləyənləri sevir. Quluna deyir ki, get sənə azad elədim. Yəni, ayəni oxuduqcan ağa tətbiq eləyir. İnsan baxır, fikirləşir ki, məsələn, mən indi imam bax bu cür. İmam bu cür. Əsəbləşir, qəzəbin boğur. Kimsə, məsələn, cəzalanmalıdır, əff eləyir, güzəşd eləyir. Nəsə bir problemi var, azad eləyir. Yəni, bunlar hamısı onu göstərir ki, onların əxlaqı Quran əxlaqıdır. Quranın canlı formasıdır. Quranın dediyi bütün keyfiyyətlər cəmlənib, canlı, sima formasında elə bir Quranı oxuyursan, görmək istəyirsən, bax İmam Səccad ağaya. Görmək istəyirsən, bax İmam Hüseyn əleyhissalama. Orada oxuduqların, bax buradadır. Burada sən, orada eşidirsən və yaxud oxuyursan, burada artıq görürsən. İnsan nə qədər çox eşidirsə, çox oxuyursa, o qədər insana təsir eləmir. Amma görmək insana çox böyük təsir eləyir. Odur ki, Allah həm insana oxudur, həm eşitdirir, həm də göstərir Əhl-i Beytlə ki, bax, bulardır. Birdən Allah sadəcə elə vərəq üstündə o dəyərləri, o xüsusiyyətləri danışsaydı bizə, göstərməsəydi bir irad olardı Allaha. Deyərdi ki, Allah biz bunları yaşaya bilmərik, ona görə yaşaya bilmərik ki, çün yaşaya bilən olsaydı sən göndərərdin də. Deməli, göndərməmisənsə, yoxdursa, bu sözlər sadəcə elə sözdür. O bəzən olur, biz oxuyuruq, deyirik, yox, bunu yaşamaq çətindir.
Bu yaşamaq biraz mümkünsüzdür. Halalla yaşamaq, dinlə yaşamaq, əsl dindar kimi yaşamaq bəzən mümkünsüzdür. Allah göstərir bu insanları. Bu insanları göstərir ki, yəni bu da Bəni Adəmləndir. Hələ yenə də orada bir bəhanə axtarırıq, deyir, o peyğəmbərdir, o imamdır. Amma görürsən ki, heç bir nə peyğəmbərdir, nə imamdır, onların xidmətçisidir. Onların, məsələn, səhabəsidir, onların yaxınıdır və yaxud onlardan çox-çox sonra yaşayan insanlardır ki, onların sözlərinə əməl eləyiblər, əməl etmək nəticəsində Allah onlara bu məqamı, bu izzəti bəxş edir. Həqiqətən çox maraqlıdır, çox sağ olun hacı. Ki, həqiqətən Əhl-i Beyt bizlər üçün bir ülgüdür. Siz deyən kimi, həm onların biz həyat tərzlərinə baxmaqla bir şeylər öyrənirik, başa düşürük. Həm də ki, onlar bir növdə kamaldır deyə, kamil bir şəxsiyyətlərdir deyə bizim onlara qarşı olan münasibətimizdə də biz özümüzü tanıyırıq. Necə ki, siz dediniz ki, biz onları görəndə özümüzü tapırıq. Necə ki, belə bir deyim də var ki, Həzrət Əlinin dafiyəsi və cazibəsi. İnsan sevə bilirsə, deməli, kamalı sevə bilirsə, deməli, özü ilə tanış olur ki, mənim məndə vəziyyəti yaxşıdır. Sevə bilmirsə, niyə sevə bilmirsən? Deməli, səndə nələrsə, hansısa bir problemlər var ki, sən sevə bilmirsən. Çox maraqlı məsələlər dəqiqətən. Sonda istəyərdim ki, Həzrət Əbülfəzlindən bağlı danışaq. Ümumiyyətlə, bayaq ilk iki sualımız İmam Hüseynlə və İmam Səccadlə bağlıydı, məsumlarla bağlıydı. Amma Əbülfəz ağa məsum deyil, amma onun da böyük bir əzəməti və fəzilətləri var. Onun da kimliyi və fəziləti barədə soruşmaq istərdim. Onun əzəməti, onun indi söz ki, da belə gəldi, iki məsumla danışdıq. Həzrət Əbülfəz ağa ki, məsum deyil. İndi haradasa biz bildik ki, məsum Allah yanında məqam məsumluğa görədir, bunların elə özünə görədir, bunların Peyğəmbərə heç bağlılığına görə də deyil. Çünki Peyğəmbər özü də buyurub ki, Allahın mənə əmr eləyib bu insanları sevməyi filan. Yaxşı, bəs Həzrət Əbülfəz ağa da nəcür? O ki, məsələn, deyək, məsum deyil, düzdür, İsmət məqamına yaxın bir şəxsiyyətdir. Amma hər halda bu 14 məsumdan deyil və yaxud da imam deyil, Peyğəmbər deyil. Bəs bunun fəziləti hardan gəlir? Həqiqətən də biz tarixən görürük ki, Həzrət Əbülfəz ağa, məsələn, adları olub tarixdə, Babəl-Həvaic olub, Səqqa olub, Ələmdar olub, ki, Əbülfəzl olub, Fəzlin atası, hətta bəzi alimlər buyurur, fəzilətlər atası, o mənada övladının birinin də adı Fəzl olub, ona görə də deyiblər, belə də izah eləyirlər fəzilətlər atası, çox adları olub Həzrət Əbülfəz ağanın. Amma o məqam ki var, məsələn, deyir, Əmim Abbasın İmam Səccad ağanın hədisidir. Ağadandır bu söz ki, Əmim Abbasın Allah yanında elə bir dərəcəsi var ki, bütün şəhidlər ona qibdə eləyir. Yaşa, adama sual gəlir ki, bəs bu fəzilət hardan İmam Səccadla İmam Hüseyni başa düşdük? Bəli, buna belə bir cavab vermək olar ki, bu fəzilətlər də ona burdandır ki, düzdür, məsum deyil. Düzdür, peyğəmbər deyil, imam deyil, amma məsuma bağlılığı var. Və o bağlılığın dərəcəsi çox yüksəkdir. Həzrət Əbülfəz ağa bizə göstərir ki, məsum olmasın da, imam olmasın da, peyğəmbər olmasın da, amma bu insanlara bağlılıq insanı fəzilətli eləyər. Səhv eləmirəmsə, ziyarət aşuradadır belə bir kəlam var, fəəsəlullaha ləzi əkrəməni bimə'rifətikum və mə'rifəti əvliyaikum. Deyir, o Allahdan istəyirəm ki, məni əzizdədi sizi tanımaqla. İmam Hüseynə deyir, Əhl-i Beytə deyir. Və sizin dostları tanımaqla. Yəni, tanımaq var ki, insanı əziz eləmir. Məsələn, biri-birini tanıdı. Yəni, o tanımağa heç nə vermirlər. Amma tanımaqda var ki, adama fəzilət verir. Adama izzət verir. Bəli, Həzrət Əbülfəz ağanın kəraməti, Həzrət Əbülfəz ağanın fəziləti mərifət və məhəbbətinin məsuma olan bağlılığının dərəcəsinə görədir ki, bütün şəhidlər də ona qibdə eləyirlər. Yəni, nə hətta bu insan İmam Hüseynə bağlıdır. İmam Hüseynə, yəni onun ədəbindən, onun İmam Hüseynə bağlılığından danışsaq, bir dəfə də olsun, olmayıb ki, Əbülfəz ağa niyə desin İmam Hüseynə? Niyə desin? Hətta İmam Hüseyn ağa onu Sudalican göndərir. Təsəvvür edin, Əbülfəz ağa kimi bir insanı Sudalican göndərərlər. Yəni,
döyüşün qızğın yerində buna ehtiyac olduğu halda ki, bu ələmdardır. Bu, yəni, həqiqətən də döyüşəndir. Bunu Sudalıcan göndərir. Heç Əbülfəz ağa demir İmam Hüseynə ki, ağa, bu döyüşün qızğın yerində mənim döyüşməyə ehtiyacım olduğu halda, sənin də ehtiyacın olduğu halda ki, mən meydana girib döyüşməliyəm, məni sən Sudalıcan göndərsən, sən get su gətir. Yəni, su gətirmək nə mühüm işdir meydana girib döyüşmək yanında, ondan müqayisədə. Bu daha mühümdir. Əbülfəz ağa bunu da demir. İmam Hüseyn deyib baş üstə qutardı. Necə məsələn, bax, Həzrəti İbrahim Peyğəmbərin ki, qurban kəsməyi var, ha? Həzrəti İbrahimdə biz nəyi görürük? Allaha bağlılığın dərəcəsini görürük ki, yəni bu insan Allaha nə həddə bağlıdır ki, 80 ildən sonra bir övlad gələ, istəməli vaxtında 13-14 yaşında deyə ki, get qurban kəs, Həzrəti İbrahim demir ki, deməyə də söz çoxdur, Allah, ay Allah. 80 ildə bunu gözləyirdim, indi vermisən. Bunu elə məsələn, elə balaca vaxtında nəsə, 13-14 yaşında istəməli, sevilməli vaxtında deyirsən qurban kəs. Allah niyə qurban kəsin, bəlkə kəsməyin, bəlkə yer. Heç nə, heç nə, heç nə. Ləbbeyk, baş üstə. Deyirsən belə, belə qutardı. Gedir, sevə-sevə onu icra edir. Hətta bir yerdə mən oxudum ki, kəsməyəndə bıçaq İsmailin boğazını. Həzrət İbrahim narahat olur. Biz olsaq sevinərik ki, yaxşı oldu kəsmədi. Narahat olur ki, yəni, niyə kəsməsin axı? Yəni, bu narahatçılığın da səbəbi ona görədir ki, Allahın itaətinə bu nə qədər hazırdır. Bəzi adamlar var, burada mən incə bir nöqtəni deyim, bəzi adamlar var, məsələn, orucluqda səfər eləyirlər. Səfər eləyəndə deyirlər ki, məsələn, da səfərsən də, sən müsafirsən, oruc götürüldü, da aç orucu. Bəzilə deyilən, yox, mən tutacam. Yəni, sanki biraz iman artır bu insanda. Yox, mən tutacam. Və tutum da, qoy elə, oruc tutmaq yaxşıdır da, tutmamaqdansa tutmaq yaxşıdır. Nə olsun, müsafir, mən dözəcəm belə. Biraz da istəyirik ki, özümüzü Allaha belə imanlı şəkildə göstərək. Daha bilmirik ki, səhv edirik. Niyə? Çünki Allaha bizim oruc tutmağımız lazımdır öyle, itaətimiz lazımdır. İtaətimiz lazım. Oruç tutmaq hünər deyil, itaət eləmək hünərdir. İtaət də burada görsənir. Sənə kim deyib tut? Allah indi deyib tutma. Sən ona əməl elədin, indi buna tuta əməl eləyirsən, tutmaya əməl eləmirsən. Çox maraqlıdır. Deməli, səndə itaət səviyyəsi azdır. Allah Həzrəti İbrahimin itaət səviyyəsini göstərir bütün dünyaya ki, baxın, bu adam görün mənə nə qədər mütibəndədir ki, oğlunu qurban kəsmək əmrini vermişəm, durur bəhbəhlə kəsməyə gedir. Hələ kəsməyəndə də narahat olur. Ay dünya, görün bunun o mütiliyinin dərəcəsini. Ay dünya, görün Həzrəti Əbülfəz ağanın İmam Hüseynə olan mütiliyinin dərəcəsini. Necə orada o Allaha bağlılığına, o səviyyədə, belə deyək, görsənirdi Allaha bağlılığı, burada da Allah vəlisinə Həzrəti Əbülfəz ağanın bağlılığı görsənir. Ki, ona görə o məqama çatır ki, bir-bir İmam Hüseyn deyir ki, gəlin cənnətdəki məqamlarınızı görün, baxın mənim vasitəmlə, Həzrəti Əbülfəz ağa gəlmir. Ağa, niyə sən gəlmirsən? Deyir, mənim üçün elə sən cənnətsən də, ağa cənnətdəki məqamını edirəm. Yəni, bu qədər mərifət, bu qədər məhəbbət, bu qədər bağlılıq Əbülfəz ağanı edir Həzrəti Abbas, Həzrəti Əbülfəz və insanlar ona xüsusi məhəbbəti var. Nəyə görədir? Şücaətinə görə, heç belə baxanda Kərbəlada elə də şücaət göstərə bilmədi. Sudalıcan getdi cəmaat döyüşən vaxtda. Belə, nəyinə görədir? Elminə görə, heç belə o qədər də elmlidir, arifdir Həzrəti Əbülfəz ağa. Amma elm elə də görsənməyib. Nəyinə görədir? Ancaq və ancaq Allah vəlisinə bağlılığına görə. Allah, necə orada Allahın özünə bağlılıq, burada da Allahın vəlisinə bağlılıq. Fərqi yoxdur. O da, bu da hər ikisi insanı Allaha çatdırır və insanı eləyir fəzilətdir. Allah buyurur ki, mənə, mənim vəlimə kim bağlanırsa, mənim vəlimə kim ətəyindən tutursa və həmin vəlinin ətəyindən tutmaq, bağlanmaq faizi, dərəcəsi yüksəldikcə insanın məqamı
yüksələcək. Bax, Həzrət Əbəlfəz ağa bu cür. Ona görə olub Bab-əl-Həvaic. Bab-əl-Həvaic həm də bu cür izah olunur ki, hacətlər qapısı. Deyirlər, İmam Hüseynin qapısıdır. İmam Hüseynin qapısıdır. Görsünüz, ziyarətində də o cürdür. Gedəndə ədəb qaydası var ki, birinci Həzrət Əbəlfəz ağanı ziyarət edirlər. Necə həyatında İmam Hüseynə qapı idi, ziyarətgahına da qapıdır. Yəni, İmam Hüseynə yol Həzrət Əbəlfəz ağadandır. Yəni, İmam Hüseynə necə Həzrət Əleyhisselam elm şəhərinin qapısıdır, burada da Həzrət Əbəlfəz ağa Hüseyn şəhərinin, belə deyək, Kərbəla şəhərinin qapısıdır. Yəni, Allah vəlisinə orada Həzrət Əli Peyğəmbərə qapı olub. Burada Əbəlfəz ağa Həzrət İmam Hüseynə qapı olur. Yəni, bu Allah vəlisinə qapı olmaq, ora daxil olmaqdan ötürü burdan keçmək, bu, böyük məqam sahibidir. Bax, bu cür. Həqiqətən, çox maraqlıdır. Çox faydalı məsələlərdir və elə bayaq ki, biz soruşmuşduq ki, İmam Hüseyni sevməyə nə kimi təsirləri var? Elə Həzrət Əbəlfəz Abbas da onun bir canlı nümunəsidir ki, bəli. Görüşü, İmam Hüseyn sevgisi insanı Həzrət Əbəlfəz eləyər, xanım Zeynəb eləyər, bəli, düzdür. Çox sağ olun, Nacı, həqiqətən də həm mənim üçün, həm də izləyicilər üçün çox faydalı oldu və verilişimizi, gəlməklə, dəvətimizi qəbul etməni zinətləndirdi. Çox sağ olun, Allah sizi müvəffəq eləsin inşallah. Bir daha hər kəsi təbrik edirik. Sağ olun, çox sağ olun. Buyurun. Dəyərli izləyicilərimiz, siz Əhl-i Beyt Nuru ilə verilişini izləyirdiniz. Allah bu mübarək günlərin bərəkətinə və Şaban ayının bərəkətinə xatir bizləri dünya və ahirət xeyirlərini nəsib etsin. Allah amanıdır.